Kaspiyan Ekoloji 9-cu Azərbaycan Beynəlxalq Ətraf Mühit Sərgisi çərçivəsində konferans keçirilib. Tədbirdə Heydər Əliyev Fondunun vitse prezidenti Aidiyə İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyeva da iştirak edib. Qafqazda vəhşi təbiətin bərpası üzrə əməkdaşlıq adlı beynəlxalq elmi konferansın keçirilməsində məqsəd bioloji müxtəlifliyin qorunması, regionun təbii bərpa sahəsində potensialının inkişafı üçün prioritetləri müəyyənləşdirməkdir. Konferansda çıxış edən Heydər Əliyev Fondunun vitse prezidenti, Aidiyə İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyeva bildirdi ki, ətraf mühit problemləri sərhəd tanımır. İnsan məskunlaşmaları nəticəsində 40% vəhşi mühit məhv edilib. Ekosistemin deqradasiyası göz önündədir. Azərbaycanda həm quru, həm də sudakı canlı onların bərpası ilə bağlı mühüm işlərin görüldüyünü qeyd edən Leyla Əliyeva, Qafqaz bəbiri, ceyran və nərə balığının artırılması ilə bağlı həyata keçirilən tədbirləri xatırlatdı. Diqqətə çatdırdı ki, məqsəd bütün təşəbbüsləri dəstəkləmək, təcrübələri bölüşməkdir. Azərbaycanda ceyranların sayı 600-dən 6000-ə qədər artırılıb və bu proses hazırda davam edir. BMT-nin dayanıqlı inkişaf məqsədlərinə də toxunan Leyla Əliyeva xeyli sayda insanın təbiətin mühafizəsi ilə bağlı çağırışlara qoşulduqlarını dedi. Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev isə bildirdi ki, Azərbaycanda 24 yasaqlıq, 10 milli park, 10 qoruq fəaliyyət göstərir. Qoruqlarda antropogen fəaliyyətə icazə verilmir. Ərazidə olan bütün təbii landşaftlar qorunur və elmi təcrübə mərkəzi kimi istifadə edilir. Biomüxtəlifliyin qorunması üçün Qızılağac Milli Qoruğu yaradılıb, Zaqatala Balakən Biosfer Qoruğunun yaradılması üçün isə əsaslı işlər görülür. Gürcüstanın Ətraf Mühitin Mühafizəsi və Kənd Təsərrüfatı Naziri Livan Davitaşvili qeyd etdi ki, ölkəsində 9% ərazi xüsusi mühafizə ərazisi sayılır. For many years, Georgia and Azerbaijan have been cooperating in restoration of. Uzun illərdir ki, Gürcüstan Azərbaycanda Cənubi Qafqazda vəhşi təbiətin qorunması ilə bağlı əməkdaşlıq edir. Çünki təbiətin mühafizəsi və qorunması sərhəd tanımır. Azərbaycan nəsli kəsil məhdud olan heyvanların artımında nailiyyətlər əldə edir. Biz vəhşi təbiətin qorunması və mühafizəsi ilə bağlı araşdırmalar apardıq. Bu çox mühümdür. Regionu əvvəlki vəhşi təbiətinə qaytarmaq istəyirik. Mənim burada yerli mütəxəssislərlə də müzakirələrim olub. Bu konferans Qafqaz ölkələrinin təcrübələrini bölüşməyə təkan verəcək. Azərbaycanın böyük nailiyyətlər əldə olunub. Bugün biz onları bölüşürük həmin bu konferansda. Və əlbəttə ki, bir daha qeyd etmək istəyirəm ki, mövcud problemlər ümumi regiona xas olan problemlərdir və onların həlli üçün mütəxəssislər birgə hansısa bir nəticələr əldə etmək məqsədi ilə müzakirələr keçirəcək. Kaspiyan Ekoloji 9-cu Azərbaycan Beynəlxalq Ətraf Mühit Sərgisi Ekologiya və Təbii Sərvətlər Nazirliyinin və Kaspiyan Event Organizers şirkətinin təşkilatçılığı Aidiyə İctimai Birliyinin dəstəyi ilə təşkil olunub. Almaz Mahmud Vüsal Nəsirov, xəbərlər.